Artıq Cocuq Mərcanlı kənd sakinləri marşrut xətlərindən rahatlıqla istifadə edə biləcəklər. Bugündən etibarən Cocuq Mərcanlıdan 4 istiqamətdə marşrut xətləri fəaliyyətə başlayıb. İşğaldan azad edilən Cocuq Mərcanlıda hər ötən gün bir yenilik yaşanır. Sakinlər üçün növbəti sevindirici xəbər kənddən ölkənin 4 istiqamətində fəaliyyətə başlayan marşrut xətlərinin açılması olub. Hazırda 500-dən çox sakin olan Cocuq Mərcanlı sakinləri əvvəllər marşrutdan istifadə etmək üçün Horadizə üz tutmalı olurdu. Bu da öz növbəsində vaxt itkisinə və əlavə xərcə gətirir. Çıxarırdı. Lakin bugündən belə çətinliklər tarixə qovuşur. İndi sakinlərin digər istəyi isə işğal olunan ərazilərin azad edilməsi və bu marşrut xətlərinin Azərbaycanın digər küçələrinə qədər uzanmasıdır. Qeyd edək ki, birinci gündən etibarən Cocuq Mərcanlı kəndindən 4 istiqamətə marşrut xətti fəaliyyətə başlayıb. Artıq sakinlər Bakı, Sumqayıt, Mingəçevir, Gəncə istiqamətində hərəkət edən avtobuslarla rahatlıqla getdikləri ünvana vara biləcəklər. Qasımova Səlimə. Buyurun, Füzuli rayon vətəndaşıyam. Tez-tez gəlib gedirəm. Çox şad oldum ki, belə Cocuq Mərcanlıya kimi avtobus açılıb. Gün o gün olsun ki, o biri torpaqlarımıza marşrutlar getsin, insanlarımız qayıtsın. Çox sevinirəm, həyəcanlıyam həm də. Bax, avtovazalda əvvəl Horadiz yazılırdı avtobusun qabağına. İndi Cocuq Mərcanlı yazılmışdı. Onu oxuyanda keçirdiyiniz sizlər var. Bəli, bəli, çox həyəcanlandım, çox sevindim. Nədən həyəcan? Elə üzümdən də görkür ki, həyəcanlıyam doğrudan da, sevincliyəm. Nə idi o sevincə səbəb? Elə torpaqlarımızın belə xoş gününə gəlib getməyə, nə bilim, qalan torpaqlarımız da inşallah azad olsun, oranın da vətəndaşları öz yurtlarına sevinclə qayıtsın. Allah hamını sevindirsin. Mən Sima müəllimə, familiyam Fərzəliyeva. Mən uzun müddət Horadiz şəhərində yaşamışdım. İşğaldan sonra biz öz vətənimizi, öz yurdumuzu tərk edib başqa yerdə. İndi artıq öz yurdumuza qayıtmışıq və hər bir şəraitdə yaradılıbdır. Bütün evlərimiz, məktəblər, bağçalar, uşaq bağçaları, bütün məktəblər hər birisi açılıbdır. Və uşaqlar azad sərbəst məktəblərə gedirlər, bağçalara gedirlər və işğaldan sonra bütün əhalimizin əksəriyyəti öz doğma yurtlarına qayıdıblar. İndi artıq həmişə avtobus Bakı Horadiz şəhəri işləyirdi, indi artıq Cocuq Mərcanlıya da işləyir və əhalinin bütün rahatlığı təmin olunubdur. Əhalinin öz yurtlarına qayıtmış əhaliyə hər bir şərait yaradılıbdır. Evlər tikilib, bütün məsciddə gözəl məscidlər, məktəblər, bütün klublar və insanların yaşayış şəraitini çox yaxşılaşdırıblar. Və bunu biz sevinirik. Avtobusunun ilk sərnişini oldunuz. Bəli, bəli. Mən indi artıq Cocuq Mərcanlı kəndinə işləyən marşrutun ilk sərnişinlərindən biriyəm. Və mən çox sevinirəm ki, biz öz kəndlərimizə, öz yurtlarımıza qayıtmışıq və arzu edərdim ki, bizim prezidentimiz başqa rayonlarımızda belə abadlaşdırsın, işğaldan azad olsun, abadlaşsın və əhali öz doğma yurtlarına qayıtsınlar və orada yaşasınlar. Daha nə? Mən İskəndərov Roman, Mingəçevir Füzuli işləyirdi. İndi artırıblar reisimizi Cocuq Mərcanlıya. İnşallah 4 nəfərlə gəlmişik. İnşallah torpaqlar verirlər. 4 nəfər Cocuq Mərcanlı sakinidir. Apan gəlmişik. İnşallah başqa torpaqlar verirlər. Ora işləyərik. İskəndərov Roman. Buyurun, təqdim eləyin özünüzü, zəhmət olmasa. Cəbrar Rəncə Cocuq Mərcanlı kənd icra nümayəndəsi müavini Xanla Zeynalov. Buyurun, müəllim. Biz ilk öncə ölkə rəhbərinə minnətdarıq ki, belə bir gözəl şəraiti qurdu, yaratdı. Köçdük gəldik öz vətənimizə, öz elimizə, öz obamıza. Həqiqətən də bura Araz boyu istiqamətində demək olar ki, ən uzqar bir nöqtədir. Burada da bizim Cocuq Mərcanlı kəndinin sakinləri, 1500 nəfər sakini var kəndin. Onlardan haradasa bu Cocuq Mərcanlıda 508 nəfəri Cocuq Mərcanlı kəndində hal-hazırda burada yaşayır. 1000 nəfər əhalisi isə Azərbaycanın demək 21 şəhər və rayonlarında məskunlaşıblar. Ora gediş-gəlişimiz həqiqətən də indi kənd sakinləridir, bir-birinə əlaqəlidir, xeyri var, şəri var, gediş-gəliş həqiqətən də çətin idi. Gedirdik onların xeyrində iştirak eləməyə, qaydanda ucqar kəndidir, marşrut, nəqliyyat yoxudur, əziyyət çəkirdik. Buradan da Horadiz şəhərində yerləşən avtovağzala getmək üçün 5-6 manat taksilərə pulları çıxırdı bu sakinlərin. Ona görə də minnətdarıq ki, belə bir gözəl şəraiti yaratdı, belə bir nəqliyyat sistemində belə bir gözəl bir iş görüldü ki, bu avtobuslarda bir kəndimizə gəldi. İstənilən
istiqamətdə gedib gəlməyə heç bir çətinliyimiz yoxdur. Kənd sakinləri adından da ölkə rəhbərinə, nəqliyyat nazirinə öz minnətdarlığımızı bildiririk. Sürücü Əliyev İlham. Buyurun İlham qardaş, bax bu günlərim Cocuq Mərcanlıya artıb heç marşımız var. Birinci gündür böyüyümüz Cocuq Mərcanlıya heç marşımız elədik. Gəlirdi, biz qaracızdə dayanırdıq. Cocuq cəmaatı orada düşürdü, əziyyət çəkirdi. Amma bugündən sərnişinlərimizdən 3 nəfər, 4 nəfər öz kəndinə gəldi. Öz evlərinin yanında da düşdü, rahatçılıqla gözəl gəldik. Allahdan arzum odur, Dağlıq Qarabağ qalısın. Gedək Qubadlıya, Zəngilana, Şuya bu tərəflər. Yəni, öz xidmətimizi? Öz xidmətimizi də biz yerinə yetirməyə hazırıq. Çox sağ olun. Bax, təqdim edəyin özünüzü. Fətəliyeva Nubar. Nubar xanım, artıq Cocuq Mərcanlıdan bir neçə istiqamətə marşrutlar fəaliyyətə başlayıb. Bax, bu siz üçün nə deməkdir, nə ifadə edir bu sizin? Elə bir ki, biz Qaradizdən gedirdi yoru, ya da ki, taksi ilə tutub gedirdi. İndi şükür, prezidentimiz sağ olsun gün, şəraiti də bizə göstərdi. Gəncə, Mingəçevir, Sumqayıt, Bakı da avtobusları ilə, elə bu günlərimi mən Sumqayıt avtobusu ilə Cocuğa gəlmişəm. Necə idi, bax, əvvəl Qaradizdə düşürdü, sonra oradan... Oradan taksi, 5 manat verirdi, taksi ilə gəlirdi. İndi şükürlər olsun gün, Pramoy Cocuq Mərcanlıya gəlir. Bax, bu rahatlıq var mı? Artıq hiss elədiniz də bu? Bənə rahatlıq var. Bütün sakinlər də razıdır. Bakıya da gedirlər, Sumqayıta da. Mingəçevirə gedirdilər. Mənim oğlum elə Əlbayram Şirvanda işləyir. Elə onu ilə də gəlir. Gedəndə də, gələndə də elə onu ilə gedib gəlir.